Xəstəyə birinci yardım tək mən tərəfindən aparılmadı. Mavi kod çağırışına gedən bütün həkim ekibimiz kollektiv iş yardım fonunda apardı. Ürəyin qapalı masajı nə deməkdir? Ürəyin qapalı masajı o deməkdir, öz işini, yəni görməyən bir orqan xarici müdaxilə ilə öz işini, ritmini bərpa olunması tədbiri deməkdir. Ürəyin qapalı masajı. Yəni sizin tərəfdən 2 dəfə 45 dəqiqə bu proses keçirir. Birincidə ekip tərəfindən, ikincidə isə tək mən tərəfdən bu yardım aparılıb. Ona görə heç kimin əməyi orada danılmaz deyil. Bu tək mənim əməyim deyil. Bu demək olar ki, ağ xalat giyən istənilən şəxsin, istənilən bu qurumda səhiyyə şöbəsindən çalışan hər bir şəxsin əməyi deməkdir. Ümumiyyətlə necə hiss edirsiniz? Bax o anda o insan artıq həyatdan qorxmuşdu, ölüm riski var idi. Necə idi bu həkim kimi? Həkim kimi əlbəttə ki, çox böyük sevinç keçirdim. Həqiqətən çox böyük sevinç keçirdim və Allahıma dua elədim ki, Allah bizim əməyimizi itirmədi. Bir ana ölümünə biz səbəb olmadıq. Xəstə hal-hazırda sağlam vəziyyətdə evə yola salınıb. Həmin sözü gedən xəstənin cavan olmasına baxmayaraq 6 az yaşlı uşağı, ən kiçik uşağın 8 aylıq olduğunu diqqətinizə çatdırmaq istəyirəm ki, bizim köməyimiz nəticəsində bir xəstə öz ailəsinə, bir ana öz uşaqlarının yanına sağlam qaytarılmışdır.